Naxçıvan şəhərində 1000 şagird yerlik məktəbin tikintisi üçün ərazi ayrılmış, müəyyənləşdirilmişdir. Layihə smitə sənədlərinin hazırlanması üçün dövlət satın almalarının vahid internet portalında tender elan olunmuşdur. Artıq tenderin qalibi müəyyənləşdirilmişdir və tərəflər arasında müvafiq müqavilə bağlanmışdır. Bir müddətdən sonra tikintisi üçün yenidən dövlət satın almalarının vahid internet portalında tender elan olunacaqdır. Sözü gedən dövlət proqramında özəl sektor tərəfindən sosial xidmətlərin əhatə dairəsinin genişləndirilməsi əsas məqsədlərdən biri kimi müəyyənləşdirilib. Bu məqsədlə özəl təhsil və tibb müəssisələrinin yaradılması üçün sahibkarlar arasında təşviqat işi aparılır. Naxçıvan şəhərində tikinti üçün nəzərdə tutulan 615 şagird yerlik məktəb və 315 yerlik məktəbə qədər təhsil müəssisəsində tikintisi üçün dövlət satın almalarının vahid portalında layihə smitə sənədlərinin hazırlanması tender elan olunmuşdur. Artıq həmin tenderində qalibi müəyyənləşdirilmiş və tərəflər arasında müvafiq müqavilə bağlanmışdır. Həmin tenderində yaxın günlərdə tikintisi üçün yenidən layihə smitə əsasında tender tikinti tenderi elan olunacaqdır. Eyni zamanda yeni təhsil müəssisələrinin tikintisi də davam etdiriləcəkdir. Təbii ki, belə iri infrastruktur layihələrinin icrası təhsilin keyfiyyətinin və əhalinin sosial rifahının yüksəldilməsinə mühüm töhfələr verəcək. Layihəni çox bəyəndi, əlbəttə olmağı yaxşıdır. Biz bu layihənin burada Əliyabad qəsəbəsində hazırlanmasını eşitdik, çox sevindik, şad olduq. İstəyərik ki, bundan da artıq genişləndirici tikinti quruculuq işləri həyata keçirilsin. Öz minnətdarlığımızı bildiririk ki, bu təşəbbüsü irəli sürənlərə. Əliyabad qəsəbəsi çox böyükdür. Bir dənə bağça, bir dənə məktəb ödəmir. Ona görə bugünkü gün bu tikintilər bizə çox xeyir eləyir, çox sevindirici aldı. Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramına uyğun olaraq Muxtar Respublikanın rayonlarında da təhsil müəssisələrinin tikintisi davam etdirilir. Babəşirin Hacıvar kəndində yeni tipli təhsil müəssisəsinin layihə smitə sənədlərinin hazırlanması üçün tender elan olunmuş. Tenderin qalibi müəyyənləşdikdən sonra hal-hazırda artıq layihə smitə sənədləri əsasında məktəbin tikintisi üçün tender elan olunmuşdur. Yaxın günlərdə tender başa çatacaqdır. Bununla yanaşı, Kəngərli rayon Qıvraq qəsəbəsində də 500 yerlik yeni ümumi təhsil məktəbinin yaradılması nəzərdə tutulmuşdur. Həm də Babəş rayon Nehrəm qəsəbəsində yeni uşaq bağçasının tikintisi də nəzərdə tutulan tədbirlər arasındadır. Bunun üçün də artıq aidiyyəti təşkilatlarla əməkdaşlıq olunur və tikintisi üçün xüsusi ərazilərin ayrılması sahəsində işlər həyata keçirilir. Qeyd edək ki, yeni infrastruktur layihələri təhsil imkanlarının artırılması ilə yanaşı şagird sıxlığını aradan qaldıracaq, həm də insanların rahatlığına xidmət edəcək. Songül Vəliyeva, ATV Səyyad Samir Mehdiyev, NTV Xəbər.